Hərdən belə də şey olur, bilirsiniz. Gedirsən ki, ilahi qucaqla məni bağrıma bas, deyir, get buradan. İlahi, sən ki, rəhimlisən, get buradanı bilsən niyə görə deyir. Eşq oyunu başlayır sənlə. Get buradan hara? Get o yana, o yan sənin üçün o yan var. Hər yan sənin yanındır. O yan haradır? Hara gedim? Bir də görsən cavab vermir, bir də görsən qovur. Qovur ne üçün yapışasan, yaxşı istəyəsən o rəhmət sənə tərəf gəlsin. Bəzən qapını bağlayır ki, rəhmətə sığınasan ki, rəhmət yağdırsın. Məaz ibn Cəbəl gəldi Peyğəmbərin yanına, dedi, ya Rəsul, ağlaya-ağlaya gəldi. Ya Rasulallah, ürəyim parçalandı, nə olub? Qapının ağzında bir cavan oturub, oğlu ölən ana kimi ağlayır. Dedi, niyə ağlayır? Deyir, nəsə günah eləyib. Peyğəmbər dedi, ona icazə ver, gəlsin, bırax gəlsin. Gəldi Peyğəmbərin yanına. Mən danışmıram, onun danışdıqları söhbət uzundur. Danışmıram. Dedi, sən nə iş görmüsən, adam öldürmüsən? Dedi, yox. Dedi ki, tövbə elə. Tövbə elə, Allah bağışlayandır. Nəsə dedi, mənim günahım çox böyüdür. Dedi ki, dağlardan böyüdü, dedi, bəli. Dedi, filan şeydən böyüdü, dedi, bəli. Nəysə, sözüm onda yox. Dedi, axırda nə günah eləyib? Mən dilim gəlmir onu demək, utanıram buradan deməyə. Yəni, biraz utanıram. Peyğəmbərə dedi, deyən kimi Peyğəmbər dedi, ey fasik, dur, get buradan ki, odun məni yandırır. Rəhmət Peyğəmbəri. Deyib, bu çıxdı, getdi, üzü tutdu səhralara. Dedi, ilahi Peyğəmbəri rəhmət göndərmirsən, o da üst çevirib, da heç kəsim yoxdur. Getdi, qoluna zəncir bağladı, oturdu. Toz torpaq içində dua eləyir ki, ilahi, məndən Peyğəmbər üst çevirib, mən neyniyim? Dərdi olan Peyğəmbərə tərəf gedər, Peyğəmbərim məndən üst çevirib. Mən necə eləyim? Ağladı, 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 rəhmət nazil olmağa başladı. وَالَّذِينَ إِذَا فَعَلُوا فَاحِشَةً أَوْ ظَلَمُوا أَنفُسَهُمْ ذَكَرُوا اللَّهَ فَاسْتَغْفَرُوا لِذُنُوبِهِمْ وَمَنْ يَغْفِرُ الذُّنُوبَ إِلَّا اللَّهِ. Nə mehriban ayədir. Deyir, o kəslər ki, pis iş görəndən sonra, özünə zülm eləyəndən sonra Allah yadlarına düşür. Allah yadlarına düşür və istiğfar edirlər. Axırı mənə ləzzət edir. Və mən yəğfiruz zunubə illallah. Allahdan başqa kimdir günahları bağışlayan? Peyğəmbər, get o günahkara müjdə ver. Allah rəsulunu göndərdi onun ayağına. Peyğəmbər gəldi, gördü, səhrada, çöldə ağlayır. Gəldi, öz mübarək əlləri ilə zəncirləri boynundan açdı ki, xoş halva, ay günahkar, Allah səni bağışladı. Bəzən qovur ki, bağışlasın. Qovur ki, laf rəhmətə sığınasan, ürəyin biraz sınsın. Qovmur ki, səni sındırsın. Qovur ki, biraz da rəhmətə sığınasan, qapını biraz bağlayır, deyir, gedirsən ki, daha böyük inamla qayıdasan. İnanın, bizdən çox şey istəmirlər.